videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Bugün hüquq müdafiəçilərinin monitoring qrupu mətbuat konferansı keçirib. Publika az xəbər verir ki, hüquq müdafiəçiləri bir sıra istiqamətlərdə mövcud olan negatif proseslər haqqında danışıb. Xüsusilə narkotika və fahişəliklə bağlı tendensiyaların narahatlıq doğurduğunu qeyd ediblər. Bildiriblər ki, bundan sonra mətbuatla daha tez-tez görüşmək və vəziyyətlə bağlı fikirlərini ifadə etmək niyyətindədirlər. Qrupun üzvü hüquq müdafiəçisi Çingiz Gənizadə öncə Fransa Senatının bədnam qətnamə qəbul etməsindən bəhs edib. Bunu beynəlxalq qanuna zidd Azərbaycanın daxili işlərinə müdaxilə kimi qiymətləndirib. Onun sözlərinə görə 2020-ci ildə də Senat buna oxşar qətnamə qəbul edib. Lakin bu sənəd kağız üzərində qalıb. Stat. İnanıram ki, bu dəfə də qanuna zidd qəbul edilən erməni marağını güdən qətnamənin heç bir əhəmiyyəti olmayacaq. Monitoring qrupu bu cür əsassız Azərbaycana qarşı qərəzlə dolu qətnaməni pisləyir. Statın sonu. Hüquq müdafiəçisi eyni zamanda Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın UNESCO-nun xoşməramlı səfiri vəzifəsindən istifa verməsinə də toxunub. Stat. Azərbaycan 30 il ərzində işğal olunan torpaqlarımıza UNESCO-nun missiya göndərməsi məsələsini qaldırırdı. Təəssüflər olsun ki, bu qurum Qarabağda Azərbaycanın mədəni irsinin, tarixi abidələrinin vəhşicəsinə dağıdılmasına göz yumdu. İşğal altındakı torpaqlarımıza missiya göndərmədi. Lakin 44 günlük vətən müharibəsindən sonra UNESCO Ermənistanın istəyi ilə azad edilən torpaqlarımıza missiya göndərmək, güya dağıdılan erməni abidələrinə dair monitoring aparmaq niyyətinə düşdü. Faktiki ikili standart mövqedən çıxış etdi. Mehriban xanımın bu addımı həm də diplomatik tərzdə etirazın nümunəsi olmaqla yanaşı, xalqımızın ürəyindən gələn addım oldu. Statın sonu. Hüquq müdafiəçisi Novella Cəfəroğlu isə diqqəti xalqımızın genofonduna ciddi zərbə olan narkotik və fahişəliklə bağlı problemlərə yönəldib. Deyib ki, bu istiqamətdə vəziyyət heç də ürəyaçan deyil. Bu istiqamətdə durum bizi ciddi narahat edir. Qanunla fahişəlik qadağandır. Düşünürük ki, əxlaqsızlıq yuvaları bağlanmalı, ümumiyyətlə bu istiqamətdə ciddi monitorinqlər həyata keçirilməlidir. Azərbaycanın minilliklərdən gələn adət-ənələri var və onların sıradan çıxmasına heç vaxt yol verməməliyik. Statın sonu. O həmçinin qeyd edib ki, narkotika bütün dünyanın bəlasıdır. Millətin genofonduna ciddi zərbə vurur. Onun sözlərinə görə, Azərbaycan sərhədləri qapalıdır. Ancaq bu, narkotikanın yayılmamasına zəif təsir göstərir. Stat. Biz bu məsələyə də ciddi diqqətin ayrılmasını vacib sayırıq. Bunu satan kimlərdir, necə əldə edirlər, kimi məsələlər diqqətdə olmalıdır. Bəzi ölkələrdə narkotikin, eləcə də fahişəliyin legallaşdırılması və nəzarət altında olması təcrübəsi var. Mən hər zaman bunun əleyhinə olmuşam, amma bu, mənfi tendensiyaların qarşısını alacaqsa, müzakirə oluna bilər. Bizə müxtəlif məsələlərlə bağlı rayonlardan, ələxsus Göyçay və Ucardan çoxlu sayda şikayətlər daxil olur. Bu şikayətləri araşdırıb fikrimizi ifadə edəcəyik. Statın sonu. Hüquq müdafiəçisi Səadət Bənəniyarlı da onlara çoxlu sayda şikayətlərin daxil olduğunu qeyd edib. Stat. Pandemiya vaxtı nazirlər və məmurların qəbulu dayandırılmışdı. Səhv edirəmsə, indi rayonlarda ayda bir dəfə belə qəbullar keçirilir. Ancaq Bakı şəhərində ya belə qəbullar olmur, ya da qəbula düşmək mümkün deyil. Biz bir nazirin qəbuluna düşə bilmirik. Hesab edirəm ki, bu ciddi problemdir və həllini tapmalıdır. Biz insanların şikayətlərini çatdırmaqla mövcud olan problemlərin həllinə çalışırıq. Statın sonu. Hüquq müdafiəçisi Səidə Qocamanlı da Fransa Senatının qəbul etdiyi qətnamənin qəbul edilməz olduğunu, eləcə də birinci xanım Mehriban Əliyevanın Azərbaycana qarşı ikili standartlar nümayiş etdirən UNESCO-nun xoşməramlı səfiri vəzifəsindən istifa verməsini dəstəkləyib. Həmçinin narkotikanın geniş yayılmaması üçün hər kəsin əlindən gələni etməli olduğunu, hüquq müdafiəçilərinin bu məsələyə ciddi yanaşdığını və vəziyyəti diqqətlə izlədiyini qeyd edib. Hüquq müdafiəçilərinin monitoring qrupunun toplantısında ictimai iştirakçılıq haqqında qanuna dəyişiklik edilməsini təklif ediblər. Xüsusilə müxtəlif nazirlik və komitələrdə yaradılan ictimai şuraların fəaliyyətinə diqqət çəkiblər. Elə QHT sədri hüquq müdafiəçisi var ki, ən azı 8-9 ictimai şurada təmsil olunur. Bu, qanunda olan boşluqdan irəli gəlir. Qanunla ictimai şuralar vətəndaşlarla müvafiq dövlət qurumları arasında əlaqələndirici rolunu oynamalı, problemləri qaldırmalı, onların həllinə nail olmalıdır. Ancaq təəssüflər olsun ki, ictimai şuraların çoxunda buna əməl edilmir. Əvəzində şuralar həmin qurumların bir növ müdafiəçilərinə çevrilir. Tədbirdə səsləndirilib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.